Moskvada Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə xeyriyyə aksiyası keçirildi. Fondun Rusiya nümayəndəliyi tərəfindən Moskvanın mərkəzində yerləşən Bizim Ev Kimsəsiz Uşaqlar Evinə yardım aparıldı. Qeyd edək ki, Bizim Ev Ailə Təhsilinin Təşviqi Mərkəzində müxtəlif səbəblərdən valideyn himayəsindən məhrum olan sağlam uşaqlarla yanaşı, fiziki və zihni inkişafdan geri qalan körpələr də var. Xeyri aksiyası çərçivəsində uşaqlara şirniyyatlar, oyuncaqlar, kitablar hədiyə edildi. Mərkəzin direktoru Vadim Minşov, Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın uşaq evlərinə xüsusi diqqət və qayğı göstərdiyini vurğulayaraq xatırlatdı ki, onun dəstəyi ilə mərkəz üçün bir çox işlər görülüb. И мы, и дети глубоко ценим, уважаем, любим азербайджанский народ, да? Həm biz, həm də uşaqlar Azərbaycan xalqını çox sevirik və hörmət edirik. Böyük diqqət və münasibətinə görə Heydər Əliyev Fonduna və Leyla xanım Əliyevaya minnətdarıq. Hər şey Leyla xanımın bura gəlişindən başladı və Allah şükür ki, bu davam edir. Bakıdakı bir nömrəli uşaq evində də artıq bizim bacı qardaşlarımız var. Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevaya çox təşəkkür edirəm. Çünki bu dostluq onunla başladı. Onu çox sevirik, qiymətləndiririk və darıxırıq. Məndən xeyli cavan olsa da o elə bir insandır ki, onunla danışandan sonra hər şey qaydasına düşür. İndi bizim buna çox ehtiyacımız var. Всё как-то становится на места. Вот сейчас этого очень не хватает. Я просто хочу поблагодарить фонд Гидар Алиева. Azərbaycana səfərimiz zamanı bizə göstərilən qonaqpərvərliyə və mehriban münasibətə görə, sevinç bəxş etdiklərinə görə Heydər Əliyev fonduna və şəxsən Leyla Əliyevaya təşəkkür etmək istəyirəm. Biz Bakıda gözəl yerləri gəzdik. Uşaqlar səmimi qəbuldan çox məmnun qaldılar. Çox sağ olun. Sizi burada qarşılamağı səbirsizliklə gözləyirik. Мы всегда с радостью ждём вас тоже в гости. Sən Bakıda olmusan? Bəli, biz orada qalada olduq, dənizə getdik. Bütün şəhəri gəzdik. Qeyd edək ki, pandemiyadan əvvəl Bizim Ev, Kimsəsiz Uşaqlar Evinin sakinləri Heydər Əliyev Fondunun dəvəti ilə bir neçə dəfə Azərbaycanda qonaq olublar. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva. Спасибо. Спасибо. Молодец.